məsələsi. Bir mənaj da göstərir ki, hakimiyyət Rusiyadan da müəyyən mənada razılaşmalıdır. O bu seçkilər əvvəlki seçkilərdən fərqli keçirilə bilər. Hətta bu seçki boykot olunacaqsa fəal boykotdur. Dərhal gəlin boykot edək, gəlin asrar kəsək, necə yıxdılar bizim haqqımızda deyək, bu düzgün mövqe deyək. Pənah bəy, boykota getməklə niyə inəyəcəksiniz? Yəni siyasi partiyanın seçkilərini... Boykot haqqında boykot deyir, boykot deyir. Bu indi bir saat bir məsələni qarışsın. İndi seçkilər başlayacaq, baxacaqsınız. Bəlkə bu müxalifət birləşmir, bəlkə bu iqtidar müxalifət müdariyə getirir. Heç iqtidar nə adım atsa bu müxalifət birləşməyəcək. Elə müxalifət birləşməyəcək. Nə müdürlük? Təşkilatçılar ilə sürüb. Kimdir təşkilat? Bir Mahmud Muralov. Bir Mahmud Muralov müxalifət deyil. Ermənistanda bir dənə Rus yox, bir dənə Rus məktəbi yox. Ruslara nifrət edir. Rusların ermənilərə göstərdiyi dəstəyə baxın, bizə elədi zülmə bax. Bu tənqidi fikirləri Rusiyanın hətta diplomatik bir formada da birinci şəxsində tutmuş digər şəxslərinin diqqətinə çatdırılmır. Bu eqoistik maraqlar milli və ümumi, hətta ümumi müxalifət marağı deyir. Mən milli marağı qoyuram qırağa. Hətta ümumi müxalifət maraqlarını təmin etməyə imkan verir. Bundan ehtiyat olur, bundan çəkinlik olmaz. Halbuki nə parlament olur olsun, hansı maraq və mənafi olur olsun, bu Qarabağın verilməsi və Qarabağın verilməsinə suskunluq bağlısından ola bilməz. Yəni, böyük bir şansdır. Mən bundan da bir şans kimi baxıram ki, milli qüvvələrin, milli gücün formalaşdırması, milli əmrəliyə nail olmaq baxımından və bu seçkiləri əvvəlki seçkilərdən fərqli keçirilə bilərdiniz. Biz Ruslara nə qədər yalmansaq da, nə qədər yaltaqlaşsaq da, nə qədər onların bizə qarşı olan o düşmənciliyi ərgə unutsan da, Rusiya heç var. Azərbaycan xalqına dost gözündən baxmayacaq. Dəyərli izləyicilərimiz, Hürriyyət TV-nin pəncərəsində xoş gördük sizi. Azərbaycana olan beynəlxalq münasibət və baxışlar, eləcə də ölkə daxilində ictimai-siyasi sferada cərəyan edən proseslərə nəzər salacaq və qiymətləndirmə olacaqdır. Bugün qonaqlarımız var, qonaqlarımız Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Bəy Cavaloğlu və Azərbaycan Xalq Partiyasının sədri Pənah Bəy Hüseyin. Xoş gəlmişsiniz, cənablar. Bugün çox maraqlı gündəmdə, çox maraqlı proseslər cərəyan etməyə başlayıb. Artıq Milli Məclis buraxılır və belə bir qərar formalaşıb ki, artıq fevralda seçkilər olacaq, növbədən kənar parlament seçkiləri olacaq. Bunu labid edən nə idi? İstəyərdim fikirlərinizi bildirəsiniz. Buyurun, Sərdar Bey. Əvvəl onu deyim ki, bu növbədən ki, nə parlament seçkiləri heç də gözlənilməz deyil. Axırıncı dəfə Azərbaycan Konstitusiyasının hələ və dəyişikliklərlə bağlı keçirilən referendumda parlamentin funksiyalarına bir çox dəyişiklik edilmişdi ki, indiki parlamentdə əvvəlki konstitusiyanın seçildiyinə gələn həmin səlahiyyətlərdən istifadə etmək hüququ yox idi. Bu baxımdan parlamentin fəaliyyəti faktiki olaraq konstitusiyanın ziddiyyət təşkil edirdi. Ona görə də növbədən kənar prezident seçkilərindən dərhal sonra növbədən kənar parlament seçkiləri keçirilməli idi. Biz bunu dəfələrlə tələb etmişdik. Eləcə də cəmiyyətdə dəfələrlə biz bununla bağlı xəbərlər yayılmışdı. Hətta parlamentdə təmsil olan iqtidar təmsil edən ayrı-ayrı nümayəndələrlə növbədən kənar parlament seçkilərinin gündəmdə olduğu ilə bağlı zaman-zaman. Amma bunu deyənlər axmaqdır deyənlər də var. Bəli. Bilgilər verənlər vardı. Bu təbii ki bunun əleyhinə çıxanlar da olmuşdu, amma biz dəfələrlə demişdik ki, təcili növbədən kənar parlament seçkiləri keçirilməlidir. Əgər biz əvvəlki dövrlərə baxsaq, hansı ki iqtidar növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı cəhdlər idi. Hətta bizə məlum idi ki, dairə komissiyalarına göstəriş verib ki, seçkilər hazırlansın, sonra da yenidən belə deyək ki, bu proses dayandırılıbdır. Bu Azərbaycan ətrafında baş verən hadisələr və ölkədəki gərginliyi ilə bağlı olubdur bu uzadılması. Amma görsənir artıq bir növ belə deyək. Gərgini yaradan qalxdı. Yox, gərgini yaradan qalxmır. Sadəcə olaraq vaxt başa çatır. Gəl bu parlament axıra qədər getsin. Bu da konstitusiya zidd olduğuna görə, yəni o referendum nəticələrinə görə növbədən kənar parlament seçkiləri zərər olduğuna görə bir neçə qalmış qabağa çəkilir. Yəni böyük bir qabağa çəkilmir. Burada əsas iki faktor rol oynayır. Yəni nə üçün parlament seçkiləri dərhal referendumdan sonra keçirilmədi? İndi keçirildi. Və yaxud da nəcə üstdörd olaraq gözləmirlər ki, bu parlament başa çatsın, növbəti parlament seçkiləri keçirilsin. Birincisi, bu parlamentdə təmsil olunanların belə deyətlər, Lorid edir, xətinə dəyməməcə, ondan daha çox imtiyazlardan istifadə eləmək üçün şərait yaradıldı. Yəni, biri var iki bundan qabaq parlament seçkiləri keçirilirdi, biri indi keçirilir. İkincisi isə, dediyim kimi, görünür, əvvəlki dövrlərdə parlament seçkilərinin keçirilməsindən Rusiyaya razılıq yox idi. Və bu da istər-istəməz müəyyən bir
risklər yaradırdı növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı. Mehriban Əliyevanın Rusiyaya səfərindən dərhal sonra parlament seçkilərinin keçirilməsi ilə bağlı bu qərarın qəbul edilməsi bir mənalı şey də göstərir ki, hakimiyyət Rusiyadan da müəyyən mənada razılıq alıb bu növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı bu qərar qəbul olunub. Razılıqla nə olacaqdı? Mən üzr istəyirəm, Pənah deyə fikirlərini desin, sonra bu salıda sizə deyəcəm. Pənah Hüseynin fikrincə əsas məsələ parlamentdə seçkilərin növbədən kənar yoxsa növbəti keçirilməsi və ümumiyyətlə seçki keçirilməsi yox, bu seçkilərin necə keçirilməsi olmalıdır. Yəni, əgər əvvəlki dövrlərdə olduğu kimi seçkilər keçiriləcəksə, bunun heç bir fərqi olmayacaq. Ya fevralda keçilsin, yoxsa oktyabrda keçilsin. Yəni, bunun üçün də müəyyən islahatlar aparılmalıdır, o cümlədən konstitusiyada dəyişikliklər edilməsi məsələsi var da, təkliflər var da, proporsional seçki sisteminin tətbiqi, seçki komissiyalarının, mərkəzi seçki komissiyasından tutmuş aşağıya qədər etimadlı bir tərkibdə, yəni həm də siyasi müxalifətinin nümayəndələrinin iştirakı ilə formalaşdırılması, namizədlərin qeydiyyatı məsələsində demək, bərabər və subyektiv müdaxilənin komissiyalar tərəfindən müdaxiləni aradan götürəcək dəyişikliklərin edilməsi, normal təbliğat demək üstü imkanlarının yaradılması bərabər və mümkün o cümlədən dövlət televizyalarında və yaxud ictimai televizyalarında debatların bərpa edilməsi, seçicilərlə görüş üçün normal şəraitin yaradılmasını demək və ümumiyyətlə başqa digər istiqamətlərdə belə bir seçki islahatına ehtiyac var idi və minimal heç olmasa standartlara cavab verən azad ədalətli seçki mühitinin də keçirilərsə bu seçki demək və onun nəticələri də cəmiyyətin əksəriyyəti tərəfindən qəbul olunardı, onun fəal kəsimi, xüsusən siyasi müxalifət tərəfindən hər hansı bir legitimlik problemi qaldırılmaması barədə belə bir şəraitdə öhdəlik götürülə bilərdi və bu da müəyyən bir hakimiyyət və siyasi müxalifət arasında müəyyən mükalimənin, diyaloğun, diskussiyaların aparılması, görüşlərin keçirilməsi, razılıqların, kompromislərin əldə edilməsi tələb edilir. Mən isə bilirəm ki, hələlik bu qərar yoxdur ortada bu qeyd elədiyim seçki haqqında. Yəqin ki, sonrakı proseslərdə olar. Hesab edirəm ki, mütləq hələ ən azı bir gün, iki gün vaxt qalır ki, təyin olunana qədər bu seçkilər bütün bu məsələlər istiqamətində addımlar atılsın. Doğrusu, şəxsən mənim bu belə apar topa bizim Türkiyə Türkcəsində deyildiyi kimi belə qəbul bu cür qəflətən bu cür addımlar çox böyük bir ümid qoymur ki və yaxud belə bir ehtimal olduğusu az edir ki bunlar edəcək. Amma nəzərə baxımdan bu mümkün. Bu işin bu tərəfini mütləq diqqət edir. Sizin sualınıza cavab olaraq açıqçası yəni prinsipcə bu parlamentin güya islahatlara mane olması və yaxud bu parlamentin güya demək, indikliklər üçün təhlükə olması fikirdən mən şəxsən razı deyiləm. Və mən hesab edirəm ki, əgər normal demək bir tələb olunan müəyyən məntiqi addımlar atılmazsa, əksinə bu növbədən kənar parlament seçkiləri daha çox gərginlik mənbəyi boyada bilər. O cümlədən iqtidar üçün müəyyən risklərlə müşahidə oluna bilər. O baxımdan daha çox açığı bu məsələdə də müxalifəti bu qışda seçki kampaniyasının olduğunu çətin olduğu bir dövrdə demək bu ola bilər. İkincisi, belə misallar gətirilirdi 25-ci ildə yeni prezident seçkiləri, növbəli prezident seçkiləri keçirilməli idi. Bu fevralda ya apreldə martda olacaqsa bu üst-üstə düşür növbəti seçkiləri. Deməli növbəti hansısa bir digər başqa seçkilində belə çıxır ki, bəli, gözləməliyik, yekunlaşdırılım xarş edəm. O baxımdan da əlbəttə ki, bu məsələyə bizim dediklərimiz müəyyən mülahizələr ola bilər. Dəqiq əlbəttə ki, bu daha çox bunu qərar qabirləyən şəxslər tərəfindən verilə bilərdi. Hər halda mən, baxmayaraq ki, bu barədə söz söhbət həqiqətən də bir ildən artıqdır gedirdi Sədər bəy də bunu qeyd elədi. Məncə bu bir qədər qəflətən oldu və bəziləri üçün də uzundan iqtidar daxilində ola bilsin ki, gözlənilməz oldu. Çünki bu söhbəti kənara sanki bu dəftərə qapamışdılar, örtmüşdür. Baxaq, izləyək
Bu gün də müəyyən məsləhətləşmələr aparılıbdır. Demək, biz indi politoloquq. Elə bilik, burada siyasətçiyik. İndi elə biraz əvvəl Hörmətli Demokrat Partiyasının sədri ilə də müəyyən məsləhətləşmələr aparıldı. Mənim bugün bir neçə partiya sədri ilə məsləhətləşmələrimiz olub. Sabahki qərardan asılı olaraq mənimlə gəlir ki, bu məsələlər barədə yaxın dövrdə daha doğru, düzgün, mötəbər dəyərləndirmələr olacaq. Qanad bəy, siz fikirlərinizi dediniz. Burada dediniz gözlənilməz məqamlar oldu. Yəni, Mən elə gəlir ki, bu iqtidardan üstündə səbəblərini nə də görürsünüz, Qanad bəy? Çünki Sərdar bəy də çox maraqlı burada fikir dedi, ona qayıdacaq. İstəyərdim siz səbəblərini deyəsiniz. Sonra Sərdar bəy bu Rusiyanın burada rolu məsələsinə toxunsun. Buyurun. Nədir gözlənilməzlik sizin üçün? Mən şəxsən prinsipcən, demək, burada bu konkret parlamentin növbədən kənar parlamentçilikdən təmin olunmasına Rusiyanın mövqeyinin həllici olması məsələsində bir qədər fərqli düşünmürəm. Yəni. Buyurun. Burada bir, ümumiyyətlə parlament bizdə hakimiyyətin əsas hansısa bir qolu deyil. Parlament faktik olaraq parlament funksiyasını yerinə yetirmir. O baxımdan da əlbəttə burada əsas məsələ icra hakimiyyəti və digər başqa hakimiyyət dəstəsində cəmləşib icra hakimiyyətinin əlində. Rusiyanı və yaxud burada başqa maraq olan geosiyasi güclər şübhəsiz ki, prezidentin kimi olur. Amma parlamenti buraxmaq üçün qərar verə bilir parlament. Yox, bu məsələnin hüquqi tərəflərinə yəqin burada vaxt yoxdur dayanmağa. Bəli. Burada əslində parlamentin öz-özünü buraxmaq imkanı yoxdur konstitusiyaya görə. Amma sadəcə olaraq orada bir yetərli olmaq var ki, öz funksiyalarını yerinə yetirmək imkanı olmadıqda buraxıla bilər. Bunun üçün də say 83-dən aşağıya düşdükdə orada deputatların sayı. O halda parlament o sayıl, yetərli sayılmır öz funksiyalarını yerinə yetirmək üçün və yəqin ki, bu mexanizmlə belə olacaq ki, Yeni Azərbaycan Partiyasının bu artıq bu müraciəti onların öz mandatlarından imtinası kimi qəbul ediləcək. Hüquqi baxımdan da yəqin ki, hansısa bu şəkildə bu təsbit olunacaq. Gözlənilməzlik nə idi sizin üçün? Mənim üçün yox. Bu, mən deyirəm ki, mənim də yaranan təəssürat olur ki, yəni, sizin fikriniz təbii ki, bəziləri bu məsələnin gözlənilməz o mənada olur ki, açıq-açıq son dövrdə indiki dövlət başçısı İlham Əliyev ciddi fəallıq nümayiş etdirirdi və bu fəallıq fonunda da yəni bu parlamentin güya ona hansısa bir şəkildə əngəl törətməsi və ya mani olması məsələsi gündəmdə deyildi və o baxımdan da bəziləri iqtidar daxilində bizim hər halda əlüsiyyətdə olduğumuz və yaxud təhlillərin üzərimizdə olan materiallarında oydu ki, onlar isə belirdi ki, indiki parlamentlə daha çox qabağa getmiyorlar. Xüsusən bu axırıncı ki, BDO-da çıxışında bir fikir ifadə edilmişdi ki, bu yaşlılara qarşı kampaniya yapmaq istəyirlər, mən də siyahları qaytardım. Bu da bir növ belə qəbul edilmişdi ki, artıq bu kadr dəyişiklikləri, belə demək mümkün ki, bu da bir növ kadr dəyişiklikləri kimi bəli, iqtidardan elə fikirlər səslənir ki, bu bəli, elə kadr islahatların davamıdır. Bəli. Bəli, və o halda da, yəni orada da xeyli həqiqətən yaşlı adamlar var idi, indi o ağsaqqal adamlar vardı və bəziləri üçün bu o mənada gözlənilməz oldu. Oldu. Səbəb və fikir işlətiniz son, çıxışınızın sonundakı Rusiyanın burada müəyyən bir təsir oldu. Yəni, nədir bu? Rusiyanın nə təsiri ola bilər? Təsirləri belə deyəndə bir başqa cürə başlayacaq. Geopolitika var, qlobal siyasət var. Məsələn, bugün Rusiya əgər Suriyada əlində silah vuruşursa, Suriyanın gələcəyi uğrunda və yaxud da Amerika gəlib Suriyada vuruşursa və yaxud da Amerika, Cənubi Amerikada olan ölkələrin prezidentləri ilə bağlı parlamentə bu qərarlar qəbul edir, kimisə istifa getməsinə bağlı tələbi ilə çıxış edirsə. Bu, təbiidir, dünyanın yəni nizamı bu cürədir ki, təhsil dairəsində olan ölkələr bir-birində siyasi hakimiyyətin formalaşma və başqa şeylə iradə ortalığa qoyurlar. Və bu mənada mən düşünürəm ki, bundan əvvəl bir qədər belə bir söz-söhbət yazdı ki, Azərbaycanda deməncəmizdə xarici siyasət artıq tarazlaşdırıcı siyasətdən bir tərəfli siyasətə keçid eləmək istəyir, müəyyən mənada qəbul istiqamətli bir keçid eləmək istəyir. Bu bayaq Pənaf bəyin adını çəkdiyi çıxışında da İlham Əliyev açıq şəkildə qərbə doğru hər hansı bir inteqrasiyanın əleyhinə olduğunu nümayiş elətdirdi, aynən bizi hara dəvət edirlər, qeylərə, qeylərin yaşadığı cəmiyyətə doğru dəvət edirlər, nə bilim, cinayətlərin olduğu bir cəmiyyətlərə doğru, yəni görə qəb bu cürə bir təqdim olundu. O çıxışla da əlaqələndirsək, əgər doğrudan da bunu görsənir ki, hakimiyyət tutaq ki, qərbə doğru ciddi bir inteqrasiya etmək
məqsədi yoxdur. Bu da Rusiyaya bir arxançılıq verməkdir. Daxilində isə əsas bu parlament dəyişmələrinin səbəbi Pənah bəyin dediyi kimi gözlənilən növbəti növbədən gələn prezident seçkilərinin həyata keçirməsi bir zəmin hazırlamaq məqsədi görür. Parlamentin nə qədər səlahiyyəti olmasa da, hər halda parlament ali hakimiyyət qollarından biridir və kifayət qədər ölkədə gedən siyasi prosesə təsir etmək imkanına malikdir. Bu baxımdan parlamentin də tam belə deyək də, əmin əllərdə olması, növbədən kənar parlament seçkilərinin keçirməsi üçün mümkün bir zəmin hazırlayır. Eyni zamanda təbii ki, biz əksinə baxsam, bu növbədən kənar parlament seçkilərinin keçirməsi yüksək qiymətləndirməli o baxımdan ki, cəmiyyət nə qədər tez-tez seçkilərə girərsə, nə qədər çox seçkilərdə iştirak edərsə, obrazlı desək, bu demokratik muskulların şişməsinə gətirib çıxara bilər. Çünki seçkilər bir məşqdir. Demokratiyada bu məşqlər vasitəsilə güclənir. Hər bir seçkidə aponentlər iştirak edəcək, mübarizə gedəcək, seçkidə saxtalaşdıracaq, saxtalaşmaq ifşa olunacaq. Bütün bunlar hamısı fəaliyyətdir. Bilirsiniz, seçkilərdə iştirakın iki prinsipi var. Onun biri nəyin bahasına olursa olsun, ikincisi seçkidə iştirak etmək xatirinə iştirak. Kimlər ki, kimlər üçünsə ki, demokratiya vacibdir, əzizdir, onlar üçün seçkilərdə iştirak naminə iştirak edirlər. Yəni seçkinin nəticəsindən daha çox prosedurun özünün əhəmiyyətini başa düşüb, o prosedurun yaşaması, real bir cizgi alması üçün prosesdə iştirak edəməzdir. Amma kimlər üçünsə ki, nəyin bahasına olursa olsun, prinsipən seçkiyə girməzdir, onlar ya qabaqcadan əmin olması deyilər ki, doğrudan da seçkiyə girsələr, onlar seçiləcəklər və yox, və yaxud da elə bir gücləri və potensialları var ki, onlar seçkiyə girirlər və nəyin bahasına olsun, ya qanun yollan, ya qeyri-qanunla gedib parlamentə düşəcək. Bu baxın, Azərbaycan müxalifətinin indiki halda nəyin bahasına olursa olsun, ümumiyyətlə, heç bir seçkidə iştirak etmək imkanı olmadığına görə, biz seçkilərdə iştirak naminə, iştirak prinsipi ilə seçkilərdə iştirak etmək üstünü vermək və belə seçkilərin də növbədən kənar keçirməsində, tez-tez keçirməsində maraqlı olmalı. Çünki nə qədər çox təkrar-təkrar seçkilər keçirilərsə, xalq hətta antidemokratik bir prosedur kimi də bu seçkilərdə iştirak eləsə də, hər bir seçki özündən əvvəlki o durğunluq dövrünə nisbətən irəliyə doğru bir addımdır. Hər bir belə bir şey var, hər bir şərdə bir xeyir də var. Biz elə düşünməyək ki, bu növbədən kənar seçkilər başdan ayrı bir şər prosesidir. Burada da müəyyən bir xalqımız üçün, millətimiz üçün xeyirli bir məqamlar var. Arzu edək ki, o xeyirli və məqamlar tərəflər daha güclü olsun, daha çox inşa verəsin və daha çox perspektivdə Azərbaycan xalqına nəsə vəd eləsin. Aha, Sərdar bəy, birinci vitse-prezident Mirvan xanım Əliyevanın Moskva səfəri və keçirdiyi yüksək ranglı görüşlər. Bundan sonra müəyyən bir Azərbaycan-Rusiya arasında müəyyən istiləşmənin daha da yüksək tempə qalxdığı qeyd olunur. Nələr vəd edilir bu görüş? Artıq bunun belə deyək, işartıları da görünməkdədir. Mənə bir çox ekspertlər bu fikirdədir. Mirvan xanım bu görüşünə əgər siz belə deyək, müşahidə elədirsə, bu bir vitse-prezidentin görüşündən çox bir gələcək dövlət başçısının bir başqa xarici ölkəyə səfəri şəklində təqdim olundu və heç təsadüfü deyil ki, həmin səfər ərəfəsində Türkiyədə çıxan Türkiyə qəzetində belə bir manşet verilmişdi ki, Mehriban Əliyevanın rəhbərliyindən Həsən Rüzgar, Mehriban Rüzgarı. Yəni, faktik o, bugün Azərbaycanda baş verən dəyişmələrin hamısını Türkiyə qəzeti Mehriban Əliyevanın adı ilə əlaqələndirir. Çünki da parlament seçkilər gedir, belə buradan çıxan nəticə də budur ki, o qəzetin yazdığından istinad edəsək, bu parlament seçkilərinin özü də Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilən tutaq ki, bir prosedurdur. Təbii ki, Azərbaycanda gələcəkdə hakimiyyətdə iddialı hər bir adam Azərbaycanda təsir olan dövlətlərinin bu və başqa şəkildə razılığını almalıdır. Türkiyənin razılığı lazımdır, Rusiyanın razılığı lazımdır, İranın ən azı bölgədə ən böyük təsir gücünə malikdir, razılığı lazımdır, Avropanın razılığı lazımdır. Bu baxımdan mən... Bir Azərbaycan xalqının razılığı. Bir Azərbaycan xalqının, bəli, razılığı birin nömrəli razılığı, o baxır demokratik və ya antidemokratik cəmiyyət qurmaqdan. Hətta demokratik bir lider olsa belə yenə də o xarici razılıqlar alınmalıdır. Yəni, yadınızda gələk, bizə düzdür, lağır edirdilər ki, aynəm, Arifacılı çıxdı, biz 9 dövlətdən razılıq almışıq o vaxtı hakimədə gələndə. Yəni, bu normal bir şeydir. Avropanın mərkəzində belə... O yanlışdır və tərif olunmuş şəkildə. Ola bilər. Avropanın özündə də belə hakimiyyət formalaşmasında bu və başqa şəkildə razılaşmalar var. Məsələn, yəni bu elə belə biz düşündüyümüz, məsələn, bir də görürsən, bir ölkədə faşistlər hakimiyyətə gəlir, başqa ölkələr bu və başqa da reaksiya verirlər. Xüsusən biz tam müstəqillik əldə etməmişdik, yəni Rusiyanın hətta burada təsir kifayət qədər güclü olduğuna görə. Təbii ki, Rusiyanın Azərbaycandakı hadisələrə bu və başqa şəkildə müdaxilə imkanları qaldığına görə Rusiyanın da bir ən azı xəbərdar etmək və yaxud da bir proseslə bağlı onun da bir belə deyək də razılığını almağa ehtiyac
olubdur ki, bu səfər təşkil olunur və səfərdən dərhal sonra da növbədən kənar seçkilərin elan edilməsi göstərir ki, bu səfərdə də əsas məqsəd növbədən kənar parlament seçkilərinin keçirilməsi üçün Rusiya tərəfindən müəyyən bir razılıq əldə etməkdir. Çünki niyə? Rusiyanın Azərbaycanda istənilən prosesə təsir etmək canı çox güclüdür. Məsələn, təsəvvür edin ki, bir növbədən kənar seçki keçirilir, Rusiya bu seçkilərin keçirilməsinin əleyhinədir. Bu cəhətdə böyük bir aktivlik başlayır, müharibə başlayır. Bizim qanunlar deyir ki, müharibə şəraitində seçkilə təxirə salınır. Seçkilə baş tutmur. Yəni faktiki olaraq Rusiyanın elə ciddi təsir imkanları var ki, Azərbaycan bu baxımdan seçkilərin bundan əvvəlki seçkilər vaxtında bilirsiniz, həm hətta Ermənistanda Paşinyanın seçkiləri dövründə bilirsiniz, Azərbaycan bəyanat verdi ki, biz atəşkəs rejimi qoruyacağıq. Yadınıza gəlir mi? Bu elə belə bir bəyanat deyildi ki, yəni Ermənistan tam arxaya salınırdı ki, orada da seçkilər olacağı təqdirdə Azərbaycan tərəfindən problem olmayacaq. Eləcə də Azərbaycanda bundan qabaq keçirilən seçkilərdə Ermənistan tərəfi o atəşkəs rejiminə əməl eləyibdi. Hər ikisi də Rusiyanın təsiri altında olduğuna görə görsənən budur ki, Rusiya bu seçkilərdə tərəflərin bir-birinə mane olmaması üçün bu vəbəkədə iradə otarlığa qoyur. Aha, bir məsələ aydınlıq gətirir. Yəni burada xarici dövlətlərin, güclərin əlbəttə təsiri nəzərə alınmalıdır və s. Amma birinci Azərbaycan vətəndaşının, küllarında Azərbaycan xalqını, Azərbaycan Azərbaycanın siyasi qüvvələrinin və onun siyasi müxalifətinin mövqeyi nəzərə alınmalıdır və açıqcası bu məsələlər nəzərə alınmasa, mən Azərbaycan siyasi müxalifətinin də kimə deyirdisin, proseslərdə nə qədər onun təhsil imkanları zəiflədilməyəcək olunsa da, indiki çağırlara uyğun bir şəkildə bu vəziyyətdən çıxmaq və irəliyə doğru getmək üçün Azərbaycan siyasi müxalifətinin də mövqeləri və maraq və mənafiələri onların iradəsini ifadə elədi, rəyini ifadə elədiyi kəsimin elektoratın da mütləq nəzərə alınmalıdır. Yəni, bunsuz Rusiya razılıq versin, Türkiyə razılıq versin, ya İran, Amerika razılıq versin, üzr istəyirəm sənə də yekunlaşdım, sonra deyərsin. Yəni, mən o deyilənləri inkar eləməyərək, yəni, onları kənara atmayaraq, diqqətin, vurğunun əsas buna yönəldilməsini nəzərdə tuturam. Məsələn, savalları deyək ki, indi sizin dediyiniz kimi, fevrala deyək seçki ilə olundu. Olundu. Bir qrup, deyək ki, təyinat olunmuş şəxslər getdi, başqalarına başqa deputatlar təyin oldu. Nə vəziyyət dəyişəcəkdi bu baxımdan? Heç bir vəziyyət dəyişməyəcəkdi. Hələ bilmək olmaz ki, hətta iqtidarın marağı baxımından bu müsbətə dəyişəcəkdir, yoxsa mənfiyə dəyişəcəkdir. Ona görə də nə qədər gec deyil, mənim fikrim ondan ibarətdir, Azərbaycan vətəndaşının, Azərbaycan seçiminin faktorunu prioritet götürmək lazımdır. Bugün Azərbaycan siyasi... O hansı formatda olacaq, o nə zaman başlayacaq? Ona görə biz deyirik ki, hələlik ortada bir qərar falan yoxdur. Ki, onun arxasınca da biz, yəni olub keçmiş hadisələr yoxdur. Mümkündür ki, hətta qanunvericilik və konstitusiya çərçivəsində bu seçkilərə etimad dərəcəsini artıran və bu seçkilərin nəticəsində yaranacaq parlamentə olan ictimai etimadın yüksək olmasını təmin edəcək addımlar atılsın. Burada cizli deyil ki, bir çox siyasi partiyaların, siyasi qüvvələrin ya şəxslərin mövqeyi var ki, müəyyən islahatlar, dəyişikliklər olmasa, azad ədaləti seçki mühiti üçün heç olmasa minimal standartlara uyğun bir mühit yaradılmasa, bu seçkilərdə iştirak etməyin heç bir mənası olmayacaq. Onda nə olacaq? Yenə də o legitimlik problemi qalacaq və ilaxı və s. başqa şeylər qalacaq. O baxımdan da mən bu məsələyə diqqətin yönəldilməsinin vacib olduğuna demək, cəlb eləmək istəyirdim. Dinləyicilərin, tamaşaçıların diqqətini və bizim mövqeyimiz də bu məsələdə prinsipialdır. Açıqçası kim nə deyir desin, Azərbaycanda güclü bir indiki iqtidara və onun siyasətinə müxalif olan bir kəsim vardır, elektorat vardır, onun maraq və ifadə, maraqlarını, mənafilərini ifadə edən siyasi müxalifət vardır və bu cür qərarlar qəbul edilərkən yaxşı olar ki, milli konsensus olsun, müəyyən bir kompromislər olsun və birgə nə mümkündür, hansı dərəcə çərçivədə mümkündür, o istiqamətlərdə addımlar atılsın. Bunu da mən demək istəyirəm. Bu Tanay bəy çox ciddi bir məsələyə toxundu konsensus məsələsində. Demokratiya konsensusu inkişaf edə bilməz. Yəni razılaşma olmayan bir cəmiyyətdə dünyanın heç bir ölkədə demokratiya nə qalib gəlib, nə də inkişaf edib. Amma bu konsensus deyirik, amma bu konsensusda tərəflərdən iki tərəfi var da. Bu tərəflər gərək mövqe ortalığa ki, biz konsensusa razıyıq. Məsəl üçün, Azərbaycan müxalifəti özü o qədər dağınıqdır, o qədər bir vahid bir mərkəzdə
məsələdə toplaşmayıb və eyni zamanda mövqesi də qeyri-müəyyəndir. Məsələn, biz elə bura gəlməmişəm, Pəna bəyənin bu barədə söhbət elədik. Məsələn, indi Yeni Azərbaycan Partiyası Fövqəladə Şəhərdə yığıldı. Ölkənin taleyi ilə bağlı çox ciddi bir qərar qəbul edir. Sizcə Azərbaycan müxalifəti nə var ki, çıxacaq və bu qərara adekvat olan bir mövqə... Təşəkkür edirəm sənə. Yəni, sağlıq edəcəyik, mən təşəkkür edəcəyik. Məsələ elə bir formatı yoxdur ki, bu cürə fövqəladə hallarda fövqəladə reaksiya versin. Bu reaksiya olacaqsa da çox gedişmiş olacaqdır. Bu baxımdan biz əgər doğrudan da hakimiyyətdən konsensus tələb edirsə tərəf olaraq. Bir tərəfi yaratmalı, təşkil eləməli. Çox tərəf Azərbaycanda müxalifət tərəfi, Pənar bəy də bunu etiraf edir ki, təşkil olunmamış bir vəziyyətdədir. Ona görə də indi necə olacaq? Ayrı-ayrı partiyalar məcbur olacaq, məsələyə ayrı-ayrı münasibət bildirir. Ondan da belə çıxacaq, müxalifət partiyaları dağıldı və s. Halbuki, bu günə qədər biz hamımız bilirdik ki, növbədən kənar parlament seçilirdi, lab növbəti parlament seçilirdi. Bu nədən? Əgər Azərbaycan müxalifəti bu seçilərdən vahid mövqə nümayiş elətdirməzsə, bu günə qədər ortada var bir təşkilatı qurumu olmadı, bir koalisiyası olmadı, bu birliyi olmadı. Biz dəfələrlə bunu demişdik, Pənar bəy özü də bunun arzusunda olub dəfələrlə. Cəhd demiş ki, cəhdəmiz hamısı mənasız qalır. İndi seçkilər başlayacaq, baxacaqsınız. Bəlkə bu müxalifət birləşmir, bəlkə bu iqtidar müxalifəti bir araya gətirdi. Heç iqtidar nə addım atsa bu müxalifət birləşməyəcək. Çünki niyə? Mənə o qədər də pesimist deyiləm. Çünki niyə? Azərbaycan müxalifətinin dağınıq vəziyyətə düşməsinin yeganə bir səbəb var. O da eqoistik maraqlarından çıxış eləmək. Bu eqoistik maraqlar milli və ümumi, hətta ümumi müxalifət marağını deyirəm, mən milli marağı qoyuram qırağa, hətta ümumi müxalifət maraqlarını təmin etməyə imkan verilmir. Yəni, məsələn, tutaq ki, bugün müxalifət bir araya gəlməsə vacibdir, bu zaman kimsə çıxın deyir ki, yox, gəlin mənim ətrafımda birləşək, mənim liderliyimdə birləşək və s. və s. dərhal da dağılma bilir. Halbuki, gəlin demokrati seçkilər ətrafında birləşək, gəlin növbədən kənar parlament seçkilərinin demokrati keçirməsi ətrafında birləşək və ya da Qarabağda. Bu cürə ümumilli maraqlar qoyub, onun ətrafında biz çox asanlıqla birləşib və çox nəyə bir güc ortalığa qoya bilərik, nəyə ki, gəlin tutaq, sədəcəl oğur ətrafında birləşək. Yəni, bu məsələ Azərbaycan müxalifətində bir problem kimi 1993-də qalmaqdandır, kim lider olmadı, kim aparıcı olmadı, halbuki biz proseslərdə iştirak etməliyik. Proses kimi lider çıxaracaqsa, kim qabağa, kimin ağlına gələrdir ki, məsələn, mən deyirəm, Rüstəm İbrahimov gəlib Azərbaycanda prezidentdə namizə kim çıxış edəcək? Gördünüz, hadisələrin gedişatında Rüstəm İbrahimov gəldi uzun müddət. O da Rusiyanın layihəsi idi. Fərqi yoxdur indi kimin layihəsidir. Yəni demək istəyirəm ki... Belə qeyd olunur Rusiyanın. Buyurun, davam edin. Fərqi yoxdur. Yəni nə demək istəyirəm? Mən başqa şey demək istəyirəm. Deyirəm ki, yəni proses gedəndə tamamilə fərqli bir... Bəli, bir proses gəlsin. Əgər bu proses Əli Kərimlinin, İsa Qəmbərinin, Pənar Hüseyninin liderliyini tələb edirsə, biz hamımız sağlam məntiqlə bu məsələyə yanaşıb, o liderliyə tərəfində da işimizi görməliyik. Amma o yerdə ki, eqoistik maraqlarına çıxış edirsiniz, hətta sizin xeyrinizdə olan variantda belə iştirak edilməzdə. Sədəm, bizi bir ekstremal situasiya. Bəli. İcazə, hə buyurun, davam edin. Demək, situasiya yaranıb qalıb. Mənə gəlir ki, bu situasiyanı indi iqtidarın və yaxud hakim partiyanın demək, adımı, şübhəsiz ki, bu qərarı da siyasi rəhbərlik səviyyəsində prezident ətrafı səviyyəsində alındı, məlumdur. Demək, biz indi belə bir vəziyyətlə üzücəyik. Bu gündəmi iqtidar diktə eləsə də, bu gündəmi qəbul etmək məcburiyyətini bilirik. Və burada hansısa bir mən bir problem də görürəm, olur belə hallar. O baxımdan da mən güman edirəm ki, mən gözləyirəm ki, sözün doğrusu və bugün də bir xeyli bu məsələ gündəm, əslində bu gecədən artıq dönəmdən bir istəyir ki, məlumat yayılmışlar. Bu indi sabah yəqin ki, belə məlum oldu ki, Milli Məclisdə bu barədə konkret qərar qəbul olacaq. Daha sonra da bunun hansı müddətdə keçirilməsi, aprel ayında zaten keçirilməsi olur. Yox, fevralda olur. İndi burada seçki məcəlləsi haqqında seçkinin elə olunması var. Atıqsası ən ciddi məsələ bu konstitusiyon dəyişikliklər belə çıxır ki, bu şəraitdə bir qədər problemli görür, daha doğrusu çox ciddi bir problemli görülür. Amma hətta konstitusiyada dəyişikliklər etmədən də, o mənim qeyd elədiyim o etimad artırıcı, o konsensus yaradıcı, həqiqətən bu seçkilərə və onun nəticəsində yaradılacaq, formalaşacaq bu parlamentə legitimliyi verib təmin edəcək bir dəyişikliklər mümkündür. Bunun üçün yığışmaq lazımdır, bu dəyişikliklər barədə təkliflər vermək lazımdır. Və belə olmazsa da yenə bu seçkilərdə iştirak edib bilməzdəsindən maraqlı bir məsələyə toxunmaq istəyirəm, o da deyəm. Buyurun, deyin. Gürcüstanda proporsional seçki sisteminin
yenidən bərpasından bağlı bir proses idi. Çox güman ki, Gürcüstan profesyonel seçki sisteminə qayıdacaqdı. Bu geopolitik nöqteyi nəzərdən Gürcüstan üzərində hazırlandı, Azərbaycana təsir ola biləcək. Nəzərdən bax, bir faktor da bu dərhal növbədən kənar parlament seçkilərinin keçirilməsi ola bilsin ki, Azərbaycanda profesyonel seçki sisteminin qarşısını almaq məqsədi ilə həyata keçirilir. Yəni, burada da bir mübarizə başlayan növbəti parlament seçkilərinə qədər ki, profesyonel seçki sistemi yaradılsın təzədən. Şey. Yəni, burada açığı deyim ki, bu növbədən kənar parlament seçkilərinin keçirilməsinin səbəblərinə bir çox faktorlar daxildir. Onların da biri bu profesyonel seçki sisteminin uğrunda mübarizənin qarşılanmaq və Gürcüstan hadisələrinin qələbə gəlib çatacaq onun Ermənistan Azərbaycana da təsirindən önləmək üçün atılan bir addımdır. Mən Pənah bəylə tamamilə razıyam. İndiki halda bu parlament seçkiləri sadəcə o seçki keçirmə xətrinə keçiriləcəksə bu Azərbaycanda daha ciddi problemlər yaradacaq. Bizdən əvvəlki dəyişimlərə də biz gördük ki, bu kadr dəyişimləri Azərbaycanda ciddi heç bir şey dəyişir və gəlir. Çox əksinə çox ciddi problemlər yaradır. Ona görə də İlham Əliyev də bu bir universitetdə çıxışında dedi ki, biz yalnız sosial-iqtisadi siyasət aparmamalıyıq, həm də struktur dəyişikliklər aparmalıyıq. Bu struktur dəyişikliyi bilirsiniz nə deməkdir? Yəni, sadəcə formanın yox, həm də mahiyyətin dəyişdirilməsi deməkdir. Əgər bu Azərbaycanda bu növbədən kənar parlament seçkiləri həmin o struktur dəyişiklikləri ideyası adı altında keçiriləcəksə, mənə də gəlir ki, kifayət qədər müxalifət də bu seçkilərdə iştirak edib parlamentdə təmsil olunmalıdır. Çünki zaten parlamentin səlahiyyətləri azaldılıbdır. Zaten parlamentin bəyə pənəfədə qeyd elədi kimi dövlət həyatındakı rolu kiçildilibdir. Belə bir parlamentdə müxalifətin daha geniş tərkibdə təmsil olunması da iqtidar maraqları baxımından ciddi bir təhlükə yaratmır. Ona görə də ağıllı bir addım atacağı təqdirdə bu seçkilərdə müxalifətin də razı qalacağı bir seçki kimi keçirmək olar ki, cəmiyyətdə indiyə qədər bu olan qarşı durma, bir-birini qəbul etməmək, legitimlik problemi aradan qalxır. Bu da gələcəkdə milli problemlərin həllində iqtidar müxalifətin vahid mövqədən çıxış etməsində bir yol aça bilər. Yəni, böyük bir şansdır. Mən bunu həm də bir şans kimi baxıram ki, milli qüvvələrin, milli gücün formalaşdırması, milli həmrəliyə nail olmaq baxımından və bu seçkiləri əvvəlki seçkilərdən fərqli keçirilə bilər. İndi çox təəssüf ki, ayrı-ayrı siyasi partilərin iqtidara münasibəti, iqtidarın da ayrı-ayrı siyasi partilərin münasibəti eyni deyil, müxalifətdəki partilər. Məsələn, bəzi partilər çox ciddi şeydir, düşmənçilik mövqeyindədir, bəzi partilər loyal mövqeyindədir və s. Bu da bütün müxalifətin bu parlament seçkilərindən bəhrələnməsində problem yaradır. Amma mənə elə gəlir ki, mümkün qədər müxalif partilərin bu seçkilərdə iştirak edib və parlamentdə təmsil olunması mani olmayacaqsa, bu seçkilər mütərəqqi bir proses olacaq. Yox, əgər əvvəlki illər kimi, bərabər dediyi kimi, burada dədəni çıxadıb balanı qoyacaq, balanı çıxadıb arvadı qoyacaq, arvadı çıxıb ərini qoyacaqsa, bu Azərbaycanda biraz da eybəcərləşdiriləcək bu siyasi sistem, islahatların mahiyyətini aradan qaldıracaq və növbəti heç bir islahatda da xalq tərəfindən dəstək olmayacaq. Bu prosesə əslində müxalifətin belə deyə, həmrəyliyi, birgə aktivliyi, alternativ çıxışı bir dinamika verə bilər. Siz üzr istəyirəm, Pənah bəy, deyirsiniz ki, bugün çox güclü müxalifət var. Mən istəyərdim, Pənah bəy, nədir, üzr istəyirəm, Sərdar bəy deyir, müxalifətimiz zəifdir, bir araya gələ bilməyəcək. Mən istəyərdim, siz argumentlərinizi gətirəsiniz ki, müxalifətin gücü nədədir? Və bu parlamentdə, yəni növbədən kənar parlamentə iqtidarın bu qərarına alternativ hansı qüvvəyə çıxa biləcək? Yəni, bir daha təkrarlayıram, əvvəla net qərarda yoxdur ortada. Bu qərarda, bu qərarların icrası ilə bağlı olan digər başqa addımlar, prosedurlar gərəkli olsa atılsın. Sabahki müzakirəni ən azı gözləyək, sonra da prezident səviyyəsində yəqin ki, hansısa sərəncamlar, fərmanlar veriləcəkdir. Ona görə də mən indidən elə heç nə məlum olmamış bir qəti, indi bəzi çərçivələrin cırmasının tərəfdarı deyirəm. Amma bir şey məlum olmalıdır. Mən sizin sualınıza da konkret, o kontekstdə mən çalışacağım fikrimi bildirim. O çərçivə də ondan ibarətdir ki, bir, mənim şəxsi mövqeyim və bizim Xalq Partiyasının mövqeyi ondan ibarətdir ki, hətta bu seçki baykot olunacaqsa da fəal baykot olmalıdır. Yəni, sadəcə kimlərsə gözləyirsə ki, pasiv oturulacaq kənarda, qıraqda və bu, bunu da elə növbəti bir, necə deyərlər, bu bələdiyyə seçkisi kimi həyata keçirəcəklər, bu müxalifətin maraqlarına qətiyyən cavab verməz. Lazımsa biz bu Gürcüstanın adı çəkdir, əlbəttə indi bu, ondan əvvəl başqa nümunələr də var. Nəhayət ki, Azərbaycan siyasi müxalifəti özünü fəal, konkret özü də özü elektoratı ilə birlikdə, öz tərəfdarları ilə birlikdə öz iradəsini
qanun, konstitusiya çərçivəsindəki mümkün bütün formalarda ifadə edəcəkdir. Yox, sadəcə elə qərar verdik, sənəzam verdik, yazdıq, attıq bir tərəfə, buna da belə kənardan baxılacaq, sadəcə mən hesab eləməyim belə olacaq. Ən azı o vəziyyətdə də bu müxalifət birləşəcək. Var mı belə bir müxalifətin gücü? Mən hesab edirəm, kim nə deyir desin? Azərbaycanda inqilab eləmiş vaxtı ilə milli, demokratik bir inqilab eləmiş, hakimiyyətə gəlmiş, hakimiyyətdə olmuş, məğlub olmuş və bu məğlubiyyətdən də müəyyən dərslər çıxartmış. Nəyi necə etmək lazımdır və nəyi necə etməmək lazım idi bilən, Azərbaycanın ciddi dövlətçilik ənəllərinə söykənən, Azərbaycan xalqının demokratik idarəsi potensialına dayanan bir siyasi qüvvələr vardır və onun əhəmiyyətli mühüm bir hissəsi də Azərbaycan siyasi müxalifətinin içərisindədir. Bu gün sizin qarşınızda olan bu və sizə bu gün bu müsahibələri, bu şərhi verən hər iki şəxs o qeyd elədiyim bütün demək göstəricilərə cavab verir. İndi kimin bəyənib bəyənməsindən asılı olmayaraq az ya çox hər kəsin özünün tərəfdarları vardır. İndi bu bəziləri deyir. Və heç kəs tək özündən və bəzilərinin ifadə etdiyi kimi partiyasının adından ibarət deyildir. Biz bunu dəfələrlə seçkilərdə nümayiş etdirmişik. İstər prezident seçkilərində müxalifətin aldığı səslərin sayı, hətta təsbit olmuş o rəsmiləşdirilmiş sənədlərin sayı, istər parlament seçkilərində müxalifət nümayəndələrinin aldığı səslərin sayı və ən nəhayət bu hakimiyyətin heç cür azad və ədalətli demokratik seçki mühitinin yaradılması üçün tələb olunan addımlara getməməsi. Nəyin nəticəsidir bu? Siyasi müxalifətin potensial olaraq demək ciddi bir şəkildə etimada malik olan hakimiyyətin həm də aktual gücə malik olan müxalifətin də əks təqdirdə demək hakimiyyət deməlidir ki, iqtidar deməlidir ki, bax nə deyilir? Təbii ki, qanunvericilik çərçivəsində, dünya təcrübəsində, öz təcrübəmizə uyğun bir şəkildə gəlin birlikdə seçki demək komissiyalarını formalaşdıraq. Məsələn, müraciət edək beynəlxalq təşkilatlara, onların gəlib burada müşahidəçiliyi artıq olsun. Öz namizədləriniz üçün heç bir o müəyyən demək o məhdudiyyətlər ki var, namizədlərin qeyd olunması üçün olsun. Televiziya buyurun, ictimai televiziya sizin qulluğunuzdadır, sizin deyənə mən bütün namizədlər nəzərdir və s. Belə bir güclü müxalifətin, bu cür şəraitdə hakimiyyətlə ciddi bir rəqabət avara bilən siyasi müxalifətin mövcudluğu məhzbu addımlara getməkdən indici iqtidar çəkilir. Bunun da bir əlavə bir subutu bir daha təkirdən bundan ibarətdir. İstənilən halda isə biz bu seçkiyə əlbəttə ki, bir siyasi yarış, bir siyasi rəqabət kimi baxırıq? Bunun biz düşmənçilik, ədavət, ölkədə hansısa bir xaos yaradılması üçün vasitə kimi baxmırıq ki, istənilən bir şəraitdə mən hesab edirəm ki, belə bir Azərbaycanı daha demək irəliyə müasir siyasi mədəniyyətlər səviyyəsindən çıxara biləcək bir şans olaraq mən razıyam burada Sərdar bəyin dediyi fikirlə bu addımdan da istifadə etməyə biz meylliyik. Yox, başqa cür olacaqsa biz öz mövqeyimizi ona uyğun müəyyənləşdirib öz addımları atacağıq və mən əminəm ki Azərbaycan siyasi müxalifəti bu məsələdə güclənmiş halda çıxacaqdır. İstənilən halda seçkiyə gedərək də getməyərək də Azərbaycan siyasi müxalifəti bu situasiyadan demək güclü çıxacaqdır. Güclü müxalifət, güclü dövlətdir. Güclü müxalifət həm də güclü iqtidarı, iqtidarı güclü edən amildir. Normal dövlətçilik budur, normal dövlət budur və mən hesab edirəm ki, bu istiqamətdə çalışmaq lazımdır və hakimiyyət daxilində də kimlərsə, demək, bu kursun, bu fikirlərin əleyhinədirsə, müxalifət yoxdur, müxalifət xaindir və s. deyildirsə də bir ciddi şəkildə oturub düşünüb bu fikirlərinə təhsil edir. Yaxşı pozitiv çıxış etdiniz. Yaxşı olar ki, elə müxalifət siz deyən formada bir araya gəlsin olacaq, və öz mövqeyini ortaya qoya bilsin. Mən istəyərdim, Sərdar bəy, bayaq bir fikir dediniz Rusiya və yeni bu islahatlar, parlamentə gedəcək islahatlar, prezident seçkilərində də islahatlara apara bilərmi? Yəni, ümumiyyətlə, davamlı ola bilərmi? Buyurun. Həm bu parlament nə qədər səlahiyyət az olsa, bunu o qədər də kiçiltməyək. Bu, Ali Hakimiyyət Orqanının ilk, ən vacib orqanlardan biridir. Qanunverici təşəbbüsü məhz bu parlamentdə çıxır. Ona görə də parlamentin biz nə qədər formal olaraq səlahiyyətlərinin az olduğunu desək də, faktik olaraq parlamentin həm ictimaiyyəyə çox böyük təsir gücü var, həm ölkənin gələcəyi ilə bağlı parlamentin əhəmiyyəti çox böyükdür, həm də fosmajor hallar üçün parlament ölçü önəmli hakimiyyət qoludur. Bu baxımdan biz bu parlament seçkilərinə çox önəm verməliyik. İndi seçkilərlə bağlı artıq qərar verilibdir. Yəni, ritorika dəyişilməlidir, iqtidarın müxalifətlə bağlı ritorikası dəyişilməlidir, müxalifətin
iqtidarla müxalifət şey Mirzəyev qardaşım biz bir-birimizi oğru, cinayətkar, ünsür, tör-tökündə adlandırmaqla bir-birimizə tərəf müqabil ola bilməli. Çünki onsuz da başqa bir müxalifət yoxdur ki, bu ortaqda olan müxalifət budur, sənin də müxalifətin budur. Sən istəyirsən bunu tör-tökündə deyə, istəyirsən nə deyəsən deyə. Digər tərəfdən Azərbaycan xalqının dəstəyi heç də hökumətin müxalifətə verdiyi qiymətə uyğun deyil. Biz bir məna şəkildə bilirik, istər bu debatlarda bəyənmələr deyək, sosial şəbəkələrdəki reaksiyaları deyək, eləcə də hətta icazəsiz aksiyaların xalqın çıxması, eləcə də xalq arasında əvvəl edən biz bilirik ki, əhalinin böyük əksəriyyəti müxalifətin tərəfindədir. Buna görə də rəsmi resurslar iqtidarın əlindədir, xalq da müxalifəti tərəfindədir. Bu iki gücü düzgün, ədalətli şəkildə əlaqəndirməyə bacarmalıyıq. Əgər yox, hökumət əvvəkillərdə kimi, yenə də öz bildiyi kimi rəsmi resurslar hesabına parlamenti formalaşdıracaqsa, Azərbaycanda böhranlı vəziyyət davam edəcək. Heç bir islahat cəmiyyətə heç bir mənfi, müsbət nəticələr gətirməyəcək və necə deyilər, keçdir bu bir hardansa o böhranların hamısının xarakterinin bir partlayış baş verəcək. Ona görə də mən düşünürəm ki, biz müxalif olaraq da dövləti və xalqı hökumətdəkilərdən daha çox düşünərək uzağa gedən daha həssas bir mövqe nümayiş etdirməliyik. Düzdür, indi seçkilər haqqında qərar tutub dərhal gəlin boykot edək, gəlin bunları asaq, kəsək, necə iqtidar bizim haqqımızda deyil. Bu düzgün mövqe deyil. Bizim bütün imkanlarımız, seçki ilə bağlı taktikalarımız belə deyil, növbəti gözləyir. Biz bir baxaq görə bu iqtidar bu seçkilərlə bağlı hansı mövqe notalar qoymaq istəyir, hansı cəmiyyət, hansı mesajlar vermək istəyir. Bir əhalinin özünün də reaksiyasını öyrənir sosial şəbəkələrdən, oradan burada bir yox, baxa görə cəmaatımızın bu məsələlərə münasibəti necədir. Yenə dediyim kimi, Azərbaycanda iqtidar müxalifət arasında düşmənçilik toxumu səpən, iqtidar müxalifət arasında keçirmə sədlər dikmək istəyən müəyyən qüvvələr var. Çünki niyə? Totalitar cəmiyyətlərin yeganə saxlanması yolu budur. Bir ölkədə iqtidar müxalifət arasında nə qədər çox ziddiyyət var, konflikt varsa, həmin cəmiyyətlər bir o qədər antidemokratikdir və həmin cəmiyyətlər bir o qədər xarici qüvvələrdən asılıdır. Kim çatırım? Ona görə də bəzi xarici qüvvələr, dəstəkləyən qüvvələr də daxildə ardıcıl olaraq gərginliyi yaratmağa xidmət edir. Ona görə də biz bu gərginliyi bizdən asıl olmaq kimlər ki, gərginlik yaradır. Biz də o gərginliyi bir qədərdə gərginləşdirməməli. Əksinə, biz əgər biliriksə ki, iqtidar müxalifət arasında münasibətlərin düşmənçiliyi müstəvisinə gəlməz, Azərbaycan xalqının maraqlarına uyğun deyil. Ölkədə totalitar cəmiyyətin formalaşdırmasına xidmət edir və xarici ölkədən asılığa gətirib çıxarır, onda əks tərəf bizi təhqir eləsə də belə, əsassız iddiamlar irəli sürsə də belə, biz tamamilə fərqli bir mövqe ortaq. Bizim faciəmiz bilirsiniz nədir? İqtidar məni söyür, mən onu söyürəm. Mən iqtidar söyürəm, iqtidar məni söyürəm. Bu tamam yanlış bir şeydir. Biz fərqli bir davranış mədəniyyəti ortaya qoyuruq. Qoy iqtidar bizə nə qədər söyürsün. Qoy iqtidar bizə nə qədər iddiam irəli sürürsün. Onsuz da Azərbaycan xalqı bilir ki, Azərbaycan indiki müxalif qüvvələr, Azərbaycan dövlət müstəqilliyinin əldə edilməsində müstəsna xidməti var. İndiki iqtidardakıların heç bir xidməti yoxdur, bunu hamı bilir. Eləcə də o Əvvəz İltibət dönəmində olan 6 aylıq, 7 aylıq bir hakimiyyət, indiki iqtidarın bu 10 illik hakimiyyətindən daha çox Azərbaycan xalqına xeyir verir. Bunu hamı bilir deməklə deyir ki, elə yanında böhtən atmaqla deyil. Və eləcə də bu 30 ildə Azərbaycan xalqının yanında duran da bu müxalifətdir. Onun dərdi ilə, səri ilə əlləşən, dərdi ilə, səri ilə yaşayan da bu müxalifət nə qədər müxalifət nüfuzdan sağınırsa, nə qədər müxalifət haqqında əsasız iddiamlar eləyir, ay bu hökumətə satıldılar, xaricə satıldılar, onu elədi, belədilər. Mən Türkiyə, Gürcüstanda olmuşam 2 il bundan qabaq o demokratik cümhuriyyətimizin 100 illiyi ilə bağlı orada. Gürcüstan Azərbaycanlılarının rəhbəri bizi Gürcüstan siyasi partilərindən görüşdürdü. O görüşlərdən sonra ona demişdilər ki, bizim heç ağlımıza gəlməz ki, Azərbaycan bu qədər siyasi cəhətdən bizdən irəlidədir. Yəni biz onlarla adı geopolitik məsələ müzakirə edir, onda bəcə baxır da bizim sifətimizə. Baxmayaraq ki, zahirən Avropa inteqrasiya etmə baxımından Gürcüstan görə bizdən çox-çox irəlidir. Amma siyasi tutaq ki, səviyyəyə görə onlar özləri məddə qaldı ki, siz bu qədər yüksək siyasi səviyyədə dünya haqqında geopolitika bu qədər aydın təsəvvürləriniz olur. Necə olur ki, Azərbaycanda tutaq ki, bizlər ki, mən ona başlayacağım ki, sizinlə bizim bir fərqimiz var ki, siz bizim qədər Rusiyasının əhəmiyyətli deyilsiniz. İkinci də qəlb sizə verdiyi dəstək bizə versə, biz sizdən çox-çox qabağa getmişdik. Bilirsiniz, vaxtı ilə bir Amerika diplomatı da dedi ki, biz soruşduq ki, əgər Gürcüstandakı dəstək Azərbaycana verilsəydi,
Azərbaycanda hakimiyyət dəyişilmək olar deyə yox, demişdilər ki, 100% olar, biz vermədik dəstəyi. Yəni, Gürcüstan demokratlarına verilən dəstəyin yarısı Azərbaycan demokratlarına verilsə, hədə Azərbaycan bu vəziyyətdə olmaz. Buradan gəlinən nəticə çıxır, hətta bəzi demokratik ölkələr bir Azərbaycanda demokratiyanın inkişafında o qədər maraqlı olmaq dəstək verməyiblər. Bizim də o indiki vəziyyətimiz bundan bağlıdır, yoxsa Gürcüstan demokratlarına verilən dəstək bizə, Ermənistan hətta demokratlarına müxalifətində verilən dəstək, bəli, Azərbaycan müxalifətində, orada bilirsiniz də, Paşinyan kimidir ki, müxalifətində, Rusiyanın razılığı qurmadan... Səhba bəy, indi dəstəyi kimdən gözləyirsiniz siz? Bəli. Dəstəyi haradan gözləyirsiniz? Biz dəstəyi bircə Azərbaycan xalqından gözləyirik, bu heç. Xalq öz haqqı mövqəmdir. Amma, yenə dediyim kimi, mən Pənah bəylə tamamilə razıyam ki, müxalifət vaat bir mövqə ortalığa qoymadı. Ancaq bu vaat mövqəyə ortalığa qoymaq imkanı əldən vermişik. Çünki niyə? Biz yenə indiyə qədər aramızda olan ümünü, küsünü bir tərəfə qoymalıydıq. Bir, heç olmasa 7-8-10 partiyanın, aparıcı partiyanın toplaşa biləcəyi bir güc mərkəzi yaratmalıydıq. İndiki halda da digər partiyalarda cəlb eləməliydik. Azərbaycan müxalif kəsiminin təhsilində siyasi yox, həm də müxalifət yalnız siyasət deyil ki, məsələn, ictimai təşkilatları və s. iradəsini ifadəyə qoyub, vahid iradəsini ortalığa qoyardıq və iqtidara bir vahid bir tərəf kimi çıxış edə bilər. Amma bugünə qədər bu şanslar əldən buraxılır, bəzi siyasi liderlər, amma indi baxın, növbədən kənar parlament seçkiləri yönə, buyurun. Azərbaycan müxalifət adımı çıxır. Kim atacaq, adımı necə atacaq? Hansı güclə gedəcək parlamentə? O güc, o başqa olsa majoritə sistemdir. Burada söhbət şəxsiyyətlərdən gedir də. Proporsional deyil. Amma ümumiyyətlə o siyasi mövqenin platforma formalaşdırılması, tutacaq boykot eləmək və yaxud da seçkiyə getmək. Bunun vahid bir platform olmalıdır. Baxın, görə siz bu platformaya indiyə qədər bu dağınıq şəkildə saxladığınız qüvvələr bir ara yığa biləcəksiniz, yox. Mən hələ 2 il bundan qabaq demişəm, qardaşım, gəlin bir mərkəz yaradağın, indi hamıya satqın deyir. Heç kəs... Müxalifət daxil edə bu var, bəli. Heç kəs satqın deməz. Pəmat bəy, mən üzr istəyirəm, deyilir. Onu qoymaq lazımdır kənara. Kənara qoymaq lazımdır. Mən də gəlir ki, əlbəttə ki, mən gözləyirəm təşəbbüslər olacaq hər halda. Və həqiqətən... Mən inanmıram, ümidim yox elə bir təşəbbüs. Sərdar bəyin də dediyi o fikirlə həmrəyəm ki, təxminən bir 10-15 ən çox müxalif yönümlü siyasi partiya vardır. Təkcə siyasi partiyalar yox, şübhəsiz ki, cəmiyyətin demək, bütün milli vətənpərvər qüvvələrini bir araya getirməyə cəhd edilmək lazımdır. Yəni ki, belə cəhdlər də olacaq və əgər dediyimiz o seçki islahatları olacaqsa, hansısa bir şəkildə, bu diktə deyil ki, yəni bu təbii ki, müzakirələrdən keçir və seçkidə iştirak üçün normal, çoxmasa minimal standartlarının olduğu qənaət olacaqsa, seçkidə birgə iştirak. Olmayacaqsa da birgə, amma fəal bayfor. Fürsətdən istifadə etmək bir təklif edir. Siz funksional əməkdaşlıq mərkəzinin üzvüsünüz. Elə burada müraciət edin, səbəb funksional əməkdaşlıq daxil olan qüvvələ yığısınlar bu məsələ müzakirə. O məsələdə Müsavat Partiyası təşəbbüsü öyrənmişdir. Buyurun, buyurun. Və hansısa da bir onun daimi fəaliyyət göstərən bir orqan kimi formalaşmıbdır. İndi mən hesab edirəm, mən orada fikrimi demişdim, hesab edirəm belə orada iştirak edən siyasi qüvvələr, bilirsə, ekspertlər də iştirak elədi və təxminən bir, yəni digər başqa siyasi partiyalar olmaqla... Siz yığışın qərar verməyiniz əməl edəcək. Yox, siyasi partiyaların olmaqla mənimlə gəlir ki, belə bir məsələtləşmələrə zəruri ehtiyac var, hesab edirəm və yəqin ki, bu məsələlər olacaq. Ən azı burada iki tərəfli, əgər çox tərəfli məsələtləşmələr mümkün deyilsə, ən azı iki tərəfli, üç tərəfli məsələtləşmələr aparılmalıdır. Yəni, tam dağlıq vəziyyətdə bu seçkilərə gitmək bir avuç. Ən azı müxalifətin müxalifətdə alternativ verməməsi üçün, mani olmaması seçkilərdə, ən azı bundan razılaşmaq lazımdır. Bundan əvvəl bizim təcrübəmiz var. İndi bu majoritar sistemdə bir dairədən... Hələ ona var, hələ seçkiyə gidib getmək barədə məsələn aydınlaşdırılsın. Mənlə deyəli ki, onunla... Sanki, Pənah bəy, baykota getməklə nə inəyəcəksiniz? Yəni, siyasi partiyanın... Yox, yəni, siyasi da baykot... Baykot qeyri, baykot nədən... Bu, indi bir saat məsələni qarışdırmıyıq. İndi bugün, baykot ya iştirak məsələsi gündəmdə durmur. Çünki eləyi seçki də elan olunmuyordu. Söhbət bu məsələyə umumi konseptual yanaşmadan gedir ki, biz hal-hazırda bizim istədiyimiz ondan ibarətdir ki, bu seçki olacaqsa, bu seçki üçün müəyyən dəyişikliklər aparılsın, islahatlar aparılsın ki, seçkinin azad, ədalətli, demokratik keçirilməsi üçün bir etimad mühiti yaradılsın. Etimad mühiti yaradılacaqsa, məncə o halda əksəriyyət bu seçkilərdə iştirak edəcək qanunvericilər, konstitusiyaya olur.
Belə bir yaradılmayacaqsa açıqçası, mən öz indi subyektiv fikrimi ifadə edirəm ki, məncə əhəmiyyətli bir hissəsi Azərbaycan siyasi müxalifətinin bu seçkilərdən kənarda qalacaq və o situasiyada nədən ibarət olacaq, nə ilə qutaracaq, bunu müxalifət də xüsusən birinci növbədə iqtidar da götürüb o eləməlidir. Ona görə üzr istəyirəm, yəni məsələlərə indidən net, qəti mən dəyərləndirmələrin aparılmasında tərəfdar deyiləm. Bəli. Sabahı biri günü deyə bir həftəni gözləyə görəm. Aha, 30 noyabrda miting keçiriləcək. Qarabağ mitingi, bununla bağlı fikirlərinizi eşitmək istəyirdim. Bu miting, yəni belə bir ərəfədə, belə bir mitingin keçirilməsinə fikirləriniz nə olacaq? Məncə elə gəlir ki, bu fikri bu mitingin təşkilatçılarına bu sualı da yox, təbii ki, bütün hər bir şeyə münasibət bildirsin, bunu da bilə bilərsiniz. Bu oldu buyurun. Ki, bugün mitingin təşkilatçıları Löhbatanda o təklif olunan baxış keçiriblər bu stadion deyəsən. Keçirəcəklər orada miting. Kompleksidir və deyəsən qərar da qəbul ediblər ki, orada olacaqlar. Biz Qarabağ komitəsində bizim də bəzi üzvlərimiz onun təşkilində iştirak ediblər. Qərar qəbul eləmişik ki, təşkilatçılar hansı formada demək qərar qəbul edəcəksə, biz də ona uyğun hərəkət eləyəcəyik. Prinsipcə də Qarabağ şüarı ilə aparılan hər bir aksiyanı, hər bir mitingi, piketi müdafiə edirik. Bu piketdə keçiriləcəksə, onun hansı yerə keçilməsindən asılı olmayaraq, orada biz iştirak eləyəcəyik. Amma mitingin təşkilatçıları var. Mənə gəlir ki, bu konkret siz dediyiniz suala onların cavab verməsi daha doğru. Buyurun, Sərdar Bey. Valla, mən fikrimi demişəm, Dağlıq Qarabağla bağlı mitingləri iqtidar müxalifət müstəvisinə gətirmək düz deyil bu bir. Bəli. İkincisi, Dağlıq Qarabağ məsələsi ilə bağlı kütləvi aksiyalar o zaman keçirilməlidir ki, bu prosesdə, bu və başqa şəkildə bir narahatlıq olsun. Yoxsa gündəmdə ciddi bir dəyişmək yoxdursa, sadəcə mən mitingi keçirmək üçün Qarabağı da əlimdə əsas götürüb mitingi keçirəm. Bu da anlaşılan deyil. Üçüncüsü, əgər bu qərar verilibsə, bu qərarı verənlər bu mitingi möhtəşəm keçirmək imkanına malik deyirlərsə, göz qardıqları vurub qaşı döşəcəklər. Yəni, faktiki olaraq bu miting sadəcə 3000, 2000 adamı yığışıb Qarabağ qışqırması kimi olacaqsa, bu bir biabırçılıq olacaq. Çünki həqiqətən də Dağlıq Qarabağ məsələsində çox ciddi problem var. Ermənilər həm də Qarabağı, Ruslar da Qarabağı Azərbaycanın qoparmaq istiqamında çox aktivləşiblər. Ona görə biz Qarabağla bağlı miting keçirəcək, birinci bunu bir təşkil keçirməməliydik. Bütün Azərbaycan müxalif qüvvələri bu mitingin təşkilat komitəsində təmsil olunmalı idi, hətta iqtidara dəvət edilməli idi və bu ümummilli bir miting. Amma indi bir xalq hərəkatı şəklində bu mitingi keçirilərsə, mənə deyək, bu o qədər də müvəffəqiyyətli bir aksiya olmayacaq. Çünki həm seçilmiş yer, həm vaxt, həddən artıq ciddi obyekti çətinliklər və cəmatın oraya gəlməsinə, bu böyük bir vəsait var. Şəhərin özündən oraya insanları aparmaq, bir 5000 adamı oraya aparmaq bir asan bir məsələ deyil. Vaxt ilə bu ayıldə mitingi keçirdi. Azərbaycan hökuməti 3 saatda oraya 5000 adam toplaya bilmədi. Hökumət özü iştirak edirdi. Prezident səviyyəsində mitingi keçirdilər bu ayıldə cəmi 2000-3000 adam yığa bildilər. Onu da onu da neçə saat gözləməli oldular. İndi təsəvvür edin ki, indiki miting yeri 3 dəfə ondan uzaqdadır, şəhərdən kənardadır və Azərbaycan müxalifətinin də hakimiyyətdə olan resursları yoxdur. Ən azı hökumət o məmurları ora gətirir, polisi gətirir, mülkü paldada yığır ora sayt göstərir. Bu müxalifət mitingi deyil axı. Nə mitingidir bax? Bunun təşkilatçılar irəli sürüblər. Kimdir təşkilatçılar? Mən Mirmahmud Mirəlioğlu. Mirmahmud Mirəlioğlu müxalifət deyil. Yox, burada deyəsən müxalifət kimi yox. Və yox, hansı cəfərlər? Yəni həqiqətən də onların Qarabağ komitəsində deyildi Mirmahmud bəy. Qarabağ komitəsi. Siz də oradaydınız. Xalq cəbhəsinin sədridir. Mən Qarabağ komitəsi belə bir qərar verib. Hə, bəy, mən uzun illər Azərbaycanda bir sıra mitinqlərə rəhbərlik eləmişəm. Azərbaycan Demokrat Partisi bir 10 il ən azı mitinqlər. Bu miting keçirmək çox asan bir məsələ deyil. Bu bir psixoloji hazırlıqdır. Bu vətəndaşların hüququdur. Bir qrup vətəndaş toplanıb bu təşəbbüsü ilə sürüb. Biz də indi onların mitingləri ərəfəsində. Bu birisi bəli idi. O Ataxan kimi var getdi, Paşinyanla görüşdü, bu yabrı elədi Azərbaycanda. Ataxan olmaz, Ərikrəm olar. Nədir onun adı? Ərikrəm. Ata Abdullayev. Jurnalist, deməli bəzən xeyirxah niyyətlə edilən cəhdlər də əks effekt verə bilər. Mən də deyirəm ki, Azərbaycanda kim ki bu Qarabağ məsələsində miting keçirdi, bunun əks effektini hesablamalıdır. Xeyir verə bilmirsən, siz onu ziyan vermə. Bunu demək istəyirəm. Əgər sən ora çox ciddi bir qüvvə cəmləyə bilməyəcəksə, az bir qüvvə ilə Qarabağın müdafiəsi ilə bağlı keçirilən miting provokasiyadan başqa bir şeydir. Axırıncı sualımı verəcəm. Demək, Rusiya ilə münasibətlər istiləşir. Birinci vice prezident Mehriban xanım Əliyevdan. Rusiya ilə münasibətlər soyuq idi. Bir dəqiqə
istiləşir. Yəni birinci vitse-prezident Mehriban xanım Əliyevanın Rusiya səfərindən sonra bizim diaspor komitəsi Rusiyaya getdi. Bu yaxınlarda elə Lavrov gələcək Azərbaycana. Yəni istiləşmə daha da belə deyək intensivləşir və müəyyən çıxışlar var ki, artıq biz əxlaqsızlıq kodeksi yayan qərbə inteqrasiya etməyəcək. Millət vəkilləri tərəfindən bu fikirlər səslənir. Artıq belə deyək ki, bir çox hallarda deyirlər ki, Azərbaycan çox vektorlu siyasət aparır. Amma bu gün artıq bir Rusiyaya xüsus olaraq meyillənmə müşahidə olunur. Bu Qarabağ münaqişəsində özünün təsirini göstərəcək. Əxlaqa gələndə Rusiya 1000 dəfə qəbdən əxlaqsızdır. Azərbaycan xalqına düşmənçiliyə gəlsə, Rusiya 1000 dəfə qəbdən çox Azərbaycan düşmənçiliyə edir. Biz nə Xocalı sövbəyi bunda bilər, nə 20 yanvarı bunda bilər, nə 30 mart Batqırqın olur, nə də ki Yekaterinan dövründən bu tərəf Azərbaycan işğal olunan sonra Azərbaycan xalqının başına gətirilən oyunları unuda bilər. Təhsil 37-ci ildə 75 min Azərbaycan ziyalısını gülləriyib Ruslar. Ona görə də bu Ruslarla bizim aramızda heç bir istiləşmə baş verməyir. Rus öz imperial maraqlarını belə deyim, iqtidarın hakimiyyət maraqlarını uzlaşdırmaq istəyir. Yəni, hakimiyyət istəyirsənsə, mənim də bu imperial maraqlarımı diqqətlə fikir verin, dərhal Qudu Həsənqulu çıxış edir, deyir ki, biz Qarabağ problemini həll eləməzsə, gələcək təhlükəsiz olur. Yəni, Qarabağı azad eləmək adı altında bütün Azərbaycanın müqaviləsi təşkilatı deməli, Qarabağ azad edəmək altında bunda bütün Azərbaycanı Rusiya təhvil verməz deyirlər. Və özü də bilirsiniz, o keçən dəfə Pənay bəy bunu izah elədi. Biz orada müşahidəçi sifətində iştirak edəcəyimiz də Ermənistanın Dağlıq Qarabağ üzərindəki bütün haqlarını tanımalıyıq. Yəni bu cürə açıq-açığını Azərbaycan dövlətinin strateji maraqlarını qurban vermək, satmaq bahasında kimlərsə Rusiyanın istiləşmə siyasəti aparırsa, bu heç vaxt istiləşməyəcək. Biz ruslara nə qədər yalmansaq da, nə qədər yaltaqlaşsaq da, nə qədər onların bizə qarşı olan o düşmənçilik hərəkəti unutsaq da, Rusiya heç vaxt Azərbaycan xalqına dost gözündən baxmayacaq. Bunu bilmək lazımdır. Bunu bilmək lazımdır. Heç vaxt bizə dost gözündən baxmayacaqlar. Heç vaxtdan baxın, Qafqaz xalqlarının hamısı Rusiyanın işğalı altında olub. Çar vaxtında da, Sovet Rusiyası vaxtında da, indi də təsir altında. Baxın, görün, Ermənistana münasibətlə baxın, Azərbaycana münasibətlə. Azərbaycan yaltaqlanmaqla, dövlət vaxtında ittifaq büdcəsində var yoxunu verməklə, öz vətəndaşlarını məhv eləməklə, iqtidar büdcəsində, ittifaq büdcəsindən verdiyi xeyrin qarşılığında Azərbaycan xalqına olan münasibət necə olub? Ermənilərin o millətçilik siyasəti, rusları bütün Ermənistandan qovub çıxartmaqlarına baxmayaraq, rusların Ermənistana, biz dil məktəb açırıq. Burada rus dilini təbliğ edir. Mehriban xanım da dedi ki, bizdə rus təhsili belə inşa edir. Ermənistanda bir dənə rus yox. Bir dənə rus məktəbi yox. Ruslara nifrət edir. Rusların ermənilərə göstərdiyi dəstəyə baxın, bizə elə bir zülmə bax. Sərdar bəyin sözünün davamı idi. Bəli. Dünən Qarabağ komitəsində bu məsələ ətrafında çox ciddi müzakirələr getdi. Narahatlıq və həyəcan ifadə olundu ki, istər Azərbaycan Respublikasının prezidenti, istər birinci vitse-prezident və istərsə də Xarici İşlər Naziri və digər vəzifəli şəxslərin Rusiya rəsmiləri ilə görüşlərində Rusiyanın Qarabağ məsələsinin həllində oynadığı rola heç bir tənqidi fikir səsləndirilmir, heç bir həqiqət deyilmir ki, bu problemin qalmasında Rusiyanın rolu ortada açıq ola və burada ayrı-ayrı adamlar bilmirsiniz ki, niyə biz bəs üç günə Yerevanı gedib çıxarıq, amma kim qoymur bilmirsiniz, deyə bu fikirləri, bu tənqidi fikirləri Rusiyanın hətta diplomatik bir formada da birinci şəxsinə tutmuş digər şəxslərinin diqqətinə çatdırılmır, bundan ehtiyat olunur, bundan çəkinlik olmaz. Halbuki Ermənistanı burada bir dövlət kimi mövcud edən və torpaqlarımızın işğal olunmasında onun birbaşa müttəfiqin çıxışı edən deməli Rusiya olmasına baxmayaraq Ermənistan rəhbərliyi və Ermənistan cəmiyyəti və Ermənistan ziyalısı Rusiyanın istər prezidentinin İstərsə də deyək ki, digər vəzifəli şəxslərin qarşısında iddialar qoyur, iradlar rəsülür, tələblər və suallar rəsülür. Bəli, buna görə də bu çox ciddi bir məsələdir. Dünən də bu deyildi, məsələn ki, baxmayaraq ki, bu son səfər ki, Azərbaycan rəsmisinin Moskvaya səfərində çox yüksək bir, belə deyək ki, zənginlik maaşləcəkdir. Amma Qarabağ məsələsində də hətta humanitar kontekstdə belə çəkilmədi. İndi bu yaxınlarda Azərbaycanın Xarici İşlər Naziri Bratislavaya gedir. Bu Bratislavaya gedən Xarici İşlər Naziri niyə görə gedir? Bəs təmas xəttini, yəni Yevlatdan 20-30 km tərəfdə gərginliyin azaldılmasını demək təmin edir. Orada Kasperşikin və hansıdır o vasitəçiliyin missiyasının artılması məsələni müzakirə edilməyə. Yəni erməni daha yaxşı orada yol çəksin, ev keçsin,
bizim torpaqlarımızı, meşələrimizi ilhaq eləsin. Bəli, şəhər. Bu yol verilməlidir. Nə seçki olur olsun, bax, açıqçası bunu mən burada ifadə eləməyi lazım bilirəm. Nə parlament olur olsun, hansı maraq və mənafi olur olsun, bu Qarabağın verilməsi və Qarabağın verilməsinə suskunluq bahasına ola bilməz və olmayacaqdır və həqiqətən də bu məsələdə həyəcan təbiri çalınmalıdır. Bu məsələ istiqamətində indiki Azərbaycan rəhbərliyindən ən ciddi tələb də Qarabağın azadlığı məsələsi olmuşdur və olmalıdır və gələn bütün siyasi qüvvələrində kim olur olsun, müxalifətdə olan ilki qüvvələrində qarşısına qoyan əsas vəzifə Qarabağı azad eləmək, torpağımızı işğaldan qurtarmaq olmalıdır. Məncə bu məsələdə bizim heç bir müxtəlif şəhərimiz yoxdur. Təşəkkür edirəm cənablar, təşəkkür edirəm. Dəyərli izləyicilərimiz, göründüyü kimi ölkədə çox gərgin proseslər baş verir. Bizim kanala abunə olun. Hürriyyətə baxın ki, hürriyyətiniz olsun.